Əvvəlcə ADR hərəkatına bu tədbiri təşkil etdiyi üçün təşəkkür edirəm və tədbir iştirakçılarından üzr istəyirəm. Tədbirə gec qatıldığım üçün çıxışların da xeyli hissəsini eşidə bilməmişəm. Tam təsadüfən belə tədbirdən biraz əvvəl Avropa Birliyi Bakıdakı böyük elçisi ilə görüşüm vardı. O görüşdən gəlirəm və ona görə ləngidim və biraz da indi rahatdır mənə və qısa danışacağım. Çünki burada demək istədiklərimin artıq hamısını böyük elçiyə deyib gəlmişəm. Prinsip etibarilə burada yalnız tezisləri vurğulayım. Birincisi, bunu cəmiyyətimiz üçün aydınlıq olmalıdır. İndi biz müxalifətik, müəyyən mənada bəzi adamlar hesab edə bilər ki, bu bizə, belə deyək, çox üzərimizə məsuliyyət götürməməyə də imkan verir. Biz real olmayan şeylər də tələb eləyək. Amma biz həm də bugünkü müxalifətə sabahın hakimiyyəti kimi baxmalıyıq və beynəlxalq praktikaya uyğun olaraq bilməliyik, cəmiyyətimizə yanlış gözləntilər verməli deyilik. Belə sazişləri heç kim bizim tələbimizlə ictimaiyyətə açıqlamayacaq, həmin saziş paraflanmayana qədər. Bu dünyada ümumi bir qaydadır, açıq. Bunu biz bilməliyik. O zaman sual yaranır. Yaxşı, bunu hökumətlər arası hazırlanırsa saziş, ilkin o paraflanma mərhələsinə qədər, ondan sonra parlamentlərə də təqdim olunacaq, hüquqi ekspertizəyə də gedəcək. Bəs bizim rolumuz nədən ibarətdir burada? Bu, o demək deyil ki, bizim rolumuz yoxdur. Biz toplumuq. Cəmiyyətin, xüsusən Azərbaycan cəmiyyətində əksəriyyətik. Dövlət institutlarında təmsil olunmasaq da, amma əslində bunu hökumət də bilir, dünya da bilir ki, əksəriyyəti bu hökumət təmsilləmir, biz təmsil edirik. Və biz o təmsil elədiyimiz əksəriyyətin mövqeyini ifadə eləməliyik. Bizim mövqeyimizi hamı bilməlidir, eşitməlidir. Və belə bir saziş masada varsa, artıq 2 ildən artıqdır ki, bunun müzakirəsi gedir, ona bizim müxalifət olaraq, vətəndaş cəmiyyəti olaraq, hər bir vətəndaş olaraq mövqeyimiz aydın olmalıdır. Biz nə istəyirik? Daha çox biz niyyətimizi bəyan eləməliyik. Yəni, bizim hansısa bəndi orada razılaşdırıb, razılaşdırmamaq kimi bir imkanımız yoxdur. Biz o sazişin tərəfi deyilik. Amma biz xalqıq və əvvəlində, sonunda bütün məsələləri xalq həll edir. Bu mənada bizim mövqeyimiz önəmlidir və biz Milli Şura olaraq, Xalq Cəbhəsi olaraq hesab edirik ki, belə bir sazişin hazırlanması, imzalanma qərəfəsində olması və imzalanması özü Azərbaycan üçün müəyyən imkanlar yaradır. Yəni, bizim heç bir illüziyamız yoxdur. Azərbaycan demokratiya biz özümüz xalq olaraq qovuşdurmalıyıq. Amma müxtəlif mexanizmlər var. Azərbaycan xalqı da o mexanizmlərdən bacarıqla istifadə eləyərək demokratiyasını qurmalıdır. Belə mexanizmlərdən biri də Azərbaycanın Avropa Birliyi ilə hal-hazırda müzakirə olunan sazişidir. Bu saziş təbii ki, assosiasiya sazişi deyil, bu barədə danışılıb. Biz təbii daha dərin inteqrasiya və assosiasiya sazişi istəyirdik. Azərbaycan hökuməti istədi ki, başdan soldu bir saziş təklif eləsin. Amma bu saziş Azərbaycan hökumətinin istədiyi o başdan soldu sazişdə deyil. Bu saziş əsl kompromisin nəticəsidir. Assosiasiya deyil, amma Azərbaycan hökumətinin arzuladığı başdan soğudu sazişdə deyil. Kifayət qədər ciddi, yüzlərlə səhifəlik sənətdən gelir söhbət. Və bu sazişi imzalayan tərəflər üzərlərinə öhdəlik götürəcəklər. Yəni, bunun əsas fərqi cəhəti bundan ibarətdir. Və biz nə istəyirik? Biz istəyirik ki, bu sazişi imzalayan o biri tərəf, bu tərəf bizim sayılsa da Azərbaycan hökuməti onun nəzərində xalq yoxdur. Bizim nə deməyimiz onun üçün önəmli deyil, o hökumətdən bir gün gedənə qədər xalqı nəzərə almayacaq. Bir də onda xəbər tutacaq ki, artıq hökumətdən getdi. Amma o biri tərəfə demokratdır. O biri tərəfə biz aydın mesajımızı verir. Avropa Birliyinə, onun komissiyasına, buradakı böyük elçiliyinə, parlamentinə mesajımızı verir ki, baxın, Azərbaycan xalqı bir dəfə bu Avro inteqrasiyada yanıb. Avropa Şurası ilə bağlı böyük ümidlərimiz olub. O ümidlər puç olub. Və bu, Azərbaycanda onsuz da çox çətin geosiyasi regionda olan, burada deyildir, çox müxtəlif xarici təzyiqlərin güclü olduğu bu ölkədə Avropa meyillərinə bir zərbə vurub, ümidlərinə böyük bir zərbə vurub. Çünki Avropa Şurası özünün dediklərini tətbiq eləməyib, indi artıq özləri də ifşa edirlər. O kürü diplomatiyası yalnız bir hissəsidir məsələnin. Ümumiyyətlə, bizə münasibətdə prinsipial olmayıblar. Və biz bir dəfə bunu yanmışıq. Biz ikinci imitasiya istəmirik. Bunu çox açıq şəkildə ifadə edirik. Biz dərin tərəfdaşlıq sazişi istəyirik.
İranın ağzının necə olmağından asılı olmayaraq o dərin tərəfdaşlıq olacaq. Burada bütün ticarət əlaqələri tənzimlənəcək. Siyasi islahatlarla bağlı, hüquq və azadlıqlarla bağlı Azərbaycan üzərinə öhdəlik götürməli olacaq. Bu bir mənalıdır. Amma nə qədər? Biz indi tələb edirik ki, bu mövqeyimizi çatdırırıq bütün vasitələrlə, o cümlədən sizin bu dəyərli masa da buna vəsilədir. Çatdıraq, birbaşa görüşlərdə də deyirik ki, bəli, Azərbaycan indiki kimi qalıb özünün işgəncə otaqları ilə, 80 nəfər siyasi məhbusu ilə, hətta qapalı stadionlarda mitingə imkan verməmək kimliyi ilə gedib Avropanın tərəfdaşı ola bilməz. Bunu çox aydın şəkildə biz qoyuruq ortalığa. Biz, bəli, ona görə də biz deyirik ki, biz Avropa ilə tərəfdaş olmaq istəyirik, amma bu Azərbaycanın təzədən öz standartlarını Avropa Şurasına qəbul etdirdiyi kimi bu dəfə də bu standartları Avropa Birliyinə qəbul etdirməsi kimi olmamalı. Biz buna qarşıyıq, biz bunun əsasından deyirik. Biz elə bir mövqə seçə bilmərik ki, qoy nəsə bir şey imzalasınlar, sonra baxarıq. Necə yəni nəsə bir şey imzalasınlar? Biz açıq deyirik ki, o nəsənin içərisində bu xalqın maraqları olmalıdır. Öhdəliklər olmalıdır, Azərbaycan hökumətinin öhdəlikləri olmalıdır. Konqres olaraq, media azadlığı təmin olunmalıdır. Sərbəst toplaşma azadlığı təmin olunmalıdır. İndiki kimi başdan sovdu, imitasiya xarakterli yox. Məhkəmə islahatı ilə bağlı aydın öhdəliklər olmalıdır Azərbaycan hökumətinin üzərində. Seçki islahatı ilə bağlı öhdəliklər olmalıdır Azərbaycan hökumətinin üzərində. Hakimiyyət bölgüsü ilə bağlı, yerli özün idarənin inkişafı ilə bağlı öhdəliklər olmalıdır Azərbaycan hakimiyyətinin üzərində. Hüququn aliliyi ilə bağlı konkret öhdəliklər olmalıdır və bunlar detallı şəkildə olmalıdır. Azərbaycan hökuməti iddia edib ki, strateji seçim etmək istəmədiyi üçün, Avropaya inteqrasiya etmək istəmədiyi üçün assosiasiya sazişini imzalamır. Amma insan hüquqları və demokratiya baxımından bu saziş niyə Gürcüstanın, Ermənistanın imzaladığı assosiasiya sazişlərin müvafiq bölümləri ilə çox fərqlənməlidir? Həmin bölümləri biz niyə olduğu kimi tələb etməyək bu sazişdə olmasını? Və bir də ki, başa düşürəm, bizim tələbimiz o demək deyil ki, yerinə yetiriləcək bir mənalı şəkildə. Amma bu xalqın mövqeyini niyə bu Avropalılar bilməsin? Niyə bilməsinlər? Yəni, bizim bu məsələdə açılıb. Avropa strukturlarının arasında bir ciddi müttəfiqimiz var. Mən əlbəttə ki, nə Avropa Komissiyasına, başqa Avropa institutlarına da şübhə ilə yanaşmağa hələlik bir əsasım yoxdur. Amma bir institutun mövqeyi aydındır, Avropa Parlamentinin. Avropa Parlamentinin mövqeyi aydındır və bunu biz buradan açıq deməliyik. Avropa Komissiyası da bunu bilməlidir. Azərbaycan müxalifəti, hər halda biz, konkret mən danışıram Xalq Cəbhəsinin adından və Milli Şuranın adından, biz Avropa Parlamentinin bizim üçün, bu saziş üçün cızdığı çərçivəni ədalətli sayırıq. O çərçivəni yan keçməyin. Orada Avropa Parlamenti çox aydın şəkildə, Cəmil müəllim dedi, birinci şərt odur ki, bu təkcə strateji maraqlara, böyük şirkətlərin maraqlarına yox, hər iki tərəfin xalqlarının marağına xidmət eləməlidir. Bunu Avropa Parlamenti çərçivə kimi qoyub ortalığa. Biz də elə deyirik və bəri başdan bunu bilməlidirlər ki, elə saziş imzalamalıdırlar ki, onu sonra ratifikasiya eləmək də mümkün olsun. Onunla Azərbaycan xalqı da razılaşsın. Biz indi niyə görə imkan verək ki, bunlar istədiklərini istədikləri şəkildə imzalasınlar, sonra da biz onu bir də geri qaytaraq, orada kimlərsə Avropanın idealist deputatları işə qarışsın, ratifikasiya olunmasın, biz niyə illər itirək? Bunların hamısı əlavə illər deməkdir. Elə bəri başdan necə Avropa Parlamenti şərtlərini qoyub, Azərbaycan cəmiyyəti də şərtlərini qoymalıdır. Biz Avropa Birliyi ilə bu şərtlərlə sazişin imzalanmağını istəyirik. Biz İlham Əliyev iqtisadiyyatı batırıb, indi sərmayə lazımdır, kredit lazımdır, ondan ötürü hansısa bir saziş imitasiyası eləməsi bizə lazım deyil, o kreditləri də yiyəcəklər. Əgər burada şəffaflıq təmin olunmayacaqsa, müstəqil məhkəmə hakimiyyəti təmin olunmayacaqsa, azad rəqabət mühiti hələ iqtisadiyyatın özündə təmin olunmayacaqsa, o zaman bura hansısa Avropa investisiyalarının gəlməsi, bura hansısa Avropa Birliyi yardımlarının gəlməsi, Avropa Birliyinin bazarının güya bizə açılması nəyə nəticə gətirib çıxardacaq? Hə? Tutaq ki, bu günləri indi hökumət 46 böyük agroholding yaradır. Kimindir? İlham Əliyevin ailəsinin, oliqarxların ailələrinin. Onlara böyük dövlət subsidiyaları verirlər. Yeri gəlmişən, Dünya Ticarət Təşkilatından yayınmağın bir səbəbi də budur. Kənd təsarifatını inkişaf etdirmək adı altında özlərinə böyük agroholdinglər yaradırlar və o çox böyük pullar axıdırlar dövlətin hesabına. Deməli, bunlar indi Avropa bazarlarına açılacaq deyə bizim deməli bu Azərbaycan müxalifət adamları, müxalifət fəalları, insan hüquqları, müdafiəçiləri, jurnalistləri işgəncə görərək qalmalıdırlar. Bizim hansı marağımız var? Sən kredit aldın, biraz da artıq korrupsiya ilə məşğul oldun, yeni bazarlar kəşf elədin
öz şirkətləri üçün yeni imkanlar yaratdın. Və Azərbaycan xalqının marağı nədir? Biz bunu bərbaşdan deməliyik. Öncəliklə bunu indi danışmağın mənası da elə bundan ibarətdir ki, Avropa Birliyi üçün də sürpriz olmamalıdır. Sabah niyə bu saziş imzalanandan sonra bizi birdən bizim öncəliklərimiz nəzərə alınmadı və biz də belə danışdıq, fakt qarşısında qalındı. Elə bərbaşdan deyirik. Bərbaşdan deyirik bunu, indi demirik. İndi danışmırıq bu söhbəti. 2 ildən artıqdır ki, Avropa Birliyi ilə Azərbaycanın arasında bu danışıqlar gedir və bəlkə bir 10 dəfə biz müxtəlif instansiyalarda öz fikirlərimizi çatdırmışıq bu məsələyə. Bəlkə 10 dəfə, hətta bu yaxınlarda 14-cü ilin fevralın 27-sində müzakirə edilmiş. Bəli, və hətta 12-ci ildə bu sazişdən qabaq, indi bu yaxınlarda açığı tapıb bizim dostlar çıxardıblar, 12-ci ildə çıxışımız çıxıb ortalığa ki, biz Avropa Birliyi ilə olası tərəfdaşlıqdan nələri istəyirik. Bizim yəni bu sabit mövqeyimizi özlərinə dəfələrlə demişik. İndi də publik bunu ifadə edirik. Yenə də ifadə eləməkdə davam edəcəyik. Azərbaycan cəmiyyəti öz mövqeyini ifadə eləməkdə israrlı olmalıdır. Bir neçə kəlmə də Qarabağla bağlıdır. Əlbəttə ki, burada yanlış gözləntilərə özümüzü salmalı deyilik. Avropa Birliyi, Azərbaycan arasında sazişdə Azərbaycanın ərazi bütövlüyü tanınmaya bilməz. Avropa Birliyinin neçə sənədi var indiyə qədər ki, orada Azərbaycanın ərazi bütövlüyünə bir mənalı dəstək verilib. Necə ola bilər ki, indi ondan geri çəkilsin? İkincisi, indi bizim hökumətə münasibətimizin nə qədər sərt olduğu bəllidir. Amma axı heç mən də gözləmirəm ki, bu hökumət Azərbaycanın ərazi bütövlüyünə təsdiq eləməyən hansısa bir sənədi imzalasın. Kim imzalaya bilər ümumiyyətlə onu? Axı heç kim onu ağlından keçirməsin. İndiki və gələcək hökumətlər heç kim o fikrə düşə bilməz. Azərbaycan xalqı buna imkan verməz. Hə. Burada ifadə formaları söhbəti var. İfadə formaları söhbəti var. Biz əlbəttə ki, xalq olaraq, xalqın müəyyən kəsiminin təmsilçiləri olaraq ağırlığımızı qoymalıyıq ki, maksimum o ifadə formaları da bizim maraqlarımızı təmin edəsin. Bu bizim haqqımızdır və deməliyik. Burada da deyirik. Amma eyni zamanda ona da hamılıqla toplum olaraq cəsarətimiz çatıb onu da deməliyik ki, o ifadə formalarındakı fərqliliyi Əliyev rejimi yaradıb. Baxın, əvvəlki bizim kimlə müqayisə edirik özümüzü? Gürcüstandakı münaqişələrlə, Abxaziya, Osetiya, Ukraynadakı münaqişələrlə, deməli, Qrım, Dnestriyanı, Moldavadakı münaqişələrlə. Onların hamısının hökuməti çox açıq şəkildə deyir ki, bizim torpaqlarımızı Rusiya işğal edib. Siz bir dəfə İlham Əliyevin dilindən eşitmişsiniz ki, bizim torpaqlarımızı Rusiya işğal edib. İndi niyə biz gözləyirik ki, bizim ölkəmizə rəhbərlik edən şəxsin demədiyini durub bir Avropalı deyəcək? Burada fərq kökü burdadır. İkinci bir məsələ. Çox təəssüf ki, deməli bu məsələyə cəmiyyətimiz xeyli dərəcədə adaptasiya olunub, çünki vaxtında Sarkisyan hökuməti deməli hansısa səhv hesablamalarla ondan imtina elədi. İndi Azərbaycanda neçə müddətdir bu haqqında danışılan o Madrid prinsipləri, Minsk qrupunun, onun üzərində barcəl edirlər, biraz dəyişirlər ora, bura, amma əsas kökündə qalan o Madrid prinsipləri ki, razılaşdırıb Azərbaycan həlləyib, onun əsas prinsipi Qarabağda münaqişədən əvvəl yaşayan insanların arasında keçirilmiş səs vermə ilə Qarabağın yekun statusunu müəyyənləşdirməkdir. Bunu hansı Azərbaycanlı başa düşmür ki, bu nə deməkdir? İlham Əliyev ona prinsipi hə deyib. Və elə bir səs vermə, indi biz ona imkan vermərik inşallah, biz ona imkan vermərik elə bir səs vermə olsun. Hökumət də o vaxta qədər olma qalmaz ki, ona elə bir imkanı olsun. Amma söhbət niyyətdən gedir. Əgər bizə rəhbərlik eləyənlər, bu gün Azərbaycanda hakimiyyəti zəbt eləyənlər özü buna razılıq veriblərsə, biz yalnız aqressiyamızı yönətməyək də üçüncü qüvvələrə. O aqressiyanın bir hissəsində yönəldək bu Qarabağı burada bizim əlimizdən alanların üçcəsinə. Elə deyil. Ona görə də, deməli, burada da biz Qarabağla bağlı haqqımızdır və tələb edirik. Bunu da yenə də Avropa Birliyi strukturlarına da, bütün dünya strukturlarına da deyirik ki, hökumət əgər xalq tərəfindən seçilməyibsə, bizim maraqlarımızı, milli maraqlarımızı təmin eləmək iqtidarında deyilsə, bu o demək deyil ki, onun hesabını siz bizə kəsərsiniz. Bizim xalq kimi haqqımız var. Bu hökumət bizi təmsil eləmir. Çoxlu cinayətləri var, bəlkə səsi çıxmır. Bəlkə bunun üçün prioritet deyir, amma xalqın hüquqları var. Ona görə orada biz öncəliklərimizi çatdırırıq. Hesab edirəm ki, belə müzakirələr kifayət qədər faydalıdır. Amma onu da sonda vurğulamaq istəyirəm ki, bu Avropa Birliyi sürəci, bu sazişin nə olacaq o saziş bilinəcək yaxın vaxtda,
O fikirlə də razıyam ki, bu uzun müddətli bir prosesdir. Buna çox tez belə hazırlaşmaq lazım deyil ki, bu gün sabah hə yox olacaq bu məsələ. Bu müəyyən bir vaxt aparan, həqiqətən obyektiv vaxt aparan bir prosesdir. Çünki Avropa Birliyində sənədlərin qəbulu mürəkkəb proseduradır. 28 ölkədən söhbət gedir, çoxlu ekspertizalar var, ondan söhbət gedir və saziş də mənim bildiyim qədər çox geniş miqyaslıdır. Bəli, assosiasiya sazişi deyil, o sazişlər 400-500 səhifəlikdir. Amma bu da bir yüzlərlə səhifəlik, böyük bir sənəddir. Həyatın çox sahələrini əhatə edir. Bu proses bizim demokratik prosesin bir təkana çevrilməlidir. Bunu biz yenə də daxildə özümüzlə əlavə 2-ci, 3-cü, 4-cü, 5-ci cəhələrin açılmasına istiqamətləndirməli deyilik. Mümkündürsə, toplum olaraq öncəliklərimizi çatdırmalıyıq. Həm Avropa Birliyinə, həm Azərbaycan hökumətinə. Nə qədər qeyri-demokratik olsalar da eşidirlər. Qulaqlarına qalır ki, Azərbaycan cəmiyyəti bunu dedi. Həm də axı indi axır vaxtlar başlayıblar, onlar da görə ictimai rəyi uğrunda mübarizə öz aləmlərində. Ona görə bilməlidirlər ki, bu gün müxalifət çox açıq şəkildə bu tələbləri irəli sürür və utanmalıdırlar ki, ayın 13-də, 14-də Avropa liderləri ilə sammitə hazırlaşır İlham Əliyev və onun partiyasının fəalı gəlir Fuad Qəhrəmanlının 14 yaşlı qızını küçənin ortasında döyür. Videodan aydın görünür ki, onun polisi 5 metrlikdən keçir, dönüb baxmır. Qızın ağlına gəlmir ki, orada bir azadlıq qışqırsın. Orada bir azadlıq istifa qışqırsaydı, o polis dərhal dönəcəkdi. Amma orada 14 yaşlı uşağı döyürlər, tələb edirlər Mehriman Əliyevdən üzr istə və bu günə qədər... Mən gəlib polis də bura bilərdi. O da başqa bir dərd. Mən indi görüşdə olduğum müddət bilmirəm, amma son saatlara qədər tutublar. Axır. Demə, bu yaxşı situasiyadır artıq. Bu, cəmiyyətin kiçik bir uğurudur. Mən sizi əmin edirəm ki, əgər ictimai rəyin bir mənalı tələbi olmasaydı, heç o da olmazdı. Amma bu oldusa, bu çox yaxşı. Və Azərbaycan hökumətinin bax, belə həssaslıqları olmalıdır. Biz buradan sıxmalıyıq onu və o da xalqın qarşısında tamamilə anti-xalq görünməməkdən ötürü o da zəhmət çəkib, biraz tərpənməlidir. Qarabağla da bağlı iradə qoymalıdır ortalığa, demokratiya ilə də bağlı başa düşməlidir ki, onsuz da gedəcəksən də Sudanda dəyişdi hakimiyyət. İndi burada yer gəlmişkən dostlarımdan biri dedi ki, ay biz müsəlmanıq, bizdə demokratiya istəmirlər. Yanlış fikirdir. Mən ümumiyyətlə debatlara girmək istəmirəm belə mövzulardan. Amma Sudanda belə hərbi şuraya dirəndilər ki, sən bunu verməlisən, mülki idarə etməyə. İndi Azərbaycan neçə müddətdir Avropa məkanına inteqrasiyasına bağlı strateji qərarlar alır. Buna görə biz özümüzü biraz hazırlamalı deyilik təcrid olunmağa. Biz elə Avropa ola bilərik. 100 il bundan qabaq bizim qurucu babalarımız bu yolu seçiblər. İndi də cəmaatımızı ruhdan salmaq lazım deyil, olacağıq. Biz özümüz təfərrü olmalıyıq, mübariz olmalıyıq. Burada normal hüquqi dövlət qurmalıyıq və Avropanın da qapıları bizim üçün o zaman açıq olacaq.